İlk mövzumuza keçmək istəyirəm. Söhbət 25 noyabr qadın zorakılığına qarşı mübarizə günü beynəlxalq səviyyədə qeyd olunan bir gündən gedir. Bugün Azərbaycanda da demirəm ki, belə təmtəraqla qeyd olunur, amma xatırlandı mediada. O baxımdan ki, bizdə də hardasa aktualdır. Siz də bir həm ictimai şəxs olaraq, həm də bir ailə başçısı olaraq, yəqin ki, həm ətrafınızda belə halların şahidi olursunuz, həm sosial mediada rast gəlirsiniz bu tip xəbərlərə. Ümumiyyətlə, bəzi kişiləri necə maarifləndirək ki, qadınlara qarşı zorakı davranmasınlar? Yoxsa tək günah kişilərdə deyil? Valla, burada biraz belə demək olarsa, həm qadınlar, həm kişilərdə günah ola bilər. Baxır situasiyaya, təbii ki. Amma bir şey qeyd etmək lazımdır ki, yəni qadın nə görə zərif cins deyilir? Çünki kişilər daha güclüdür, daha düzdür, emosionaldır. Amma buna baxmayaraq, qadınlara qarşı öz emosiyalarını biraz saxlamağı da bacarmalıdırlar. Öz bilirsiniz, yəni bizim cəmiyyətdə, bizim dinimizdə də qadınlara hörmət ən öndə duran məsələlərdən biridir. Ancaq təəssüflər olsun ki, yəni əsas da, xüsusən də şərq ölkələrində nədənsə qadınlara qarşı zorakılıq daha geniş yayılıb. Yəni biz bunu elə-belə demir, faktlarla bu belədir. Xəbərlərdən də yəni bunu tez-tez şahid oluruq, eşidirik. Təəssüflər olsun ki, bu belədir. Bunu dəyişmək üçün eləmək olar? Yəni, bunun üçün xüsusi maarifləndirici proqramama ehtiyac var? Yoxsa zamanla, nəsil dəyişikliyindən, məsələn, gələn nəsil artıq belə davranmaya azalma var? Dediyim kimi, yəni cəmiyyətdə, ümumiyyətlə, bizdə belə qəbul olunub ki, qadına hörmət, amma cəmiyyətdə tamam əksini biz görürük, şahid oluruq. Bəzən hallarda əksini görürük və bu cür halları, əsasən də xüsusən də sosial şəbəkələrdə bu cür tez-tez bu faktlar üzə çıxır, orada paylaşılır və gördükdə adam həqiqətən də dəhşətə gəlir. Təsəvvür edin, sərnişin avtobusunda yer üstündə qadınla kişi dava eləyir. Yəni, bu kişiyə yaraşmaz bir xüsusiyyətdir. Yer üstündə, nəyə görə yer üstündə qadına dava etmək? Bəzən elə kişilər olur ki, cəmiyyətdə özünü belə qəşək tənkimli yaxşı aparırlar, amma evə girdikdə artıq ailədə tamam elə bir çevrilirlər, çönürlər və ailəsinə qarşı, xüsusən də ailədə yoldaşına qarşı tamam başqa cür rəftar edirlər. Yəni, bu cür hallar məncə maarifləndirməklə təbii ki və tam olaraq kişilər arasında, bu cür kişilər arasında, yəni, məncə, düşüncələri biraz dəyişmək lazımdır. Bəzələri hesab edir ki, ümumiyyətlə, xanımlar özlərinə qarşı tətbiq olunan zorakılığı ictimailəşdirməlidir, gündəmə gətirməlidir ki, belə kişilər, belə deyək, ifşa olunsun. Yəni, o siz deyirsiniz, çöldə nümunəvi insan kimi görünür, evdə gəlir, məsələn, öz xanımına əl qaldırır, xanımına qarşı şiddət tətbiq edir, zorakı davranır. Belə insanları ictimailəşdirmək lazımdır, bəlkə bu digərlərinə dərs olsun. Yoxsa bəzilər də belə müdafiə edir ki, əşi, bu onların şəxsi işidir, yəni ailə daxili işidir, müdaxilə eləmək düzgün deyil. Yox, təbii ki, şəxsi işidir. Ancaq elə hallar olur ki, təbii ki, bunu ictimailəşdirmək mütləq lazımdır. Çünki düzdür, yəni xırda hər kəsin ailəsində hər hansı bir, belə demək, narazıçılıq, mübahisə ola bilər. Yəni, bu qaçılmazdır, ailədir, yəni fikirlər üstə düşməyə bilər. Ancaq heç nəyə baxmayaraq, nə olursa olsun, yəni həm kişi, həm qadın, belə demək olarsa, Ruslar ustupka deyirlər. Güzəşdə getməyə bacarmalıdırlar. Yəni, bu mütləq şəkildə olmalıdır. Əgər bu olmasa, istəyir qadın, istəyir kişi, mübahisə daha da böyük münaqişəyə çevrilə bilər. Siz necə üçün hesab edirsiniz? Güzəşdə gedib, məsələn, zorakılığı həzm edib yaşamaq mı, yoxsa ayrılmaq mı? Yox, deməzdim. Yəni, dediyim kimi, burada nüansa baxır. Əgər burada zorakılıqdan gedirsə söhbət, artıq bir həddə qədər dözmək olar, artıq ondan sonra dözmək mümkün deyil. Təbii ki, əgər bu münaqişə davamlı şəkildə baş verirsə, təbii ki, artıq qadınla kişi bir-birinə xasiyyətcən uyğun gəlmədiyinə görə ayrılmalıdırlar mütləq şəkildə. Çünki o, başqa problemlərə gətirib çıxarır, daha böyük problemlərə gətirib çıxarır. Necə ki, biz xəbərlərdə, bunun sosial şəbəkələrdə görürük ki, hər hansı bir cinayət hadisəsi baş verər, xoşa gəlməz hallar baş verə bilər. Yəni, o dediyiniz o şiddətə gətirib çıxara bilər. Ona görə də nə qədər ki, gec deyil, artıq biz xarici ölkələrdə belə bir təsir olsun ki, bizim cəmiyyətdə belə hal qəbul olunmur. Xarici ölkələrdə kişi ilə qadın tanış olurlar və bir müddət yaşayırlar bir yerdə, bir-birini tanıyırlar. Əgər xasiyyətləri uyğun gəlmirsə, artıq onlar bir müddətdən sonra ayrılırlar. Ancaq bizdə təbii ki, bu prosedur gözlənilmir və hər şey evlilikdən başlayır.
hansı da evlənəndən sonra artıq başa, bu tanıyırlar bir-birlərini. Təbii ki, mən bu şeyi qınamıram. Bəziləri elə başa düşər ki, mən bu adət ənənəyə qarşıyam. Yox, əsla belə deyil. Amma ki, orada bu cürdür. Bizdə isə əgər yəni artıq biz evlənəndən sonra daha yaxşı həmin qadını və yaxud da kişini tanımağa başlayırıqsa, artıq burada gözlənilənd yəni belə şeylər olduqda artıq görürsən ki, daha şiddətli nəticələrə gətirib çıxara bilər. Ona görə də yəni nə qədər gec deyil, belə demək olsa, ayrılmalıdırlar bir-birinə həmin şəxslər.